Böyük şirkə Quran-ı Kərimdən misallar. Uca Allah belə buyurur. فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ دَعَوُا اللّٰهَ مُخْلِصِينَ لَهُ الدِّينَ فَلَمَّا نَجَّاهُمْ إِلَى الْبَرِّ إِذَا هُمْ يُشْرِكُونَ. O zaman ki, onlar gəmiyə mindikdə, Allahı ixlaslı şəkildə çağırırlar. Quruya çıxdıqda isə onlar yenə şərik qoşarlar. Yəni, müşriklər gəmiyə mindiklərində, gəmi ləpələri onları yellətdikdə, onlar Allahı ixlasla çağırırlar, ölüm qorxusundan. Amma quruya çıxdıqda isə yenidən Allahdan qeyrisini çağırırlar. Ona görə də insana vacibdir ki, istər quruda, istər dənizdə, istər dağların başında, istərsə də yerlərin dibində olsun, uca Allaha heç kəsi şərik qoşmasın və çağırdıqda, istər sıxıntı anında, istərsə də yaxşılıqda yalnız Allahı çağırsın.